Bura Vietnamın şimalı, Çin ilə həmsərhəd zonada yerləşən Bakmı rayonunun Zapsuq kəndidir. Dağlıq meşəlik relyefi ilə bura Vietnamın ən uzaq yaşayış məntəqələrindən biridir. Təəccüblü olsa da bu kəndi Azərbaycana bağlayan, Azərbaycanı bu kəndə sevdirən xüsusi bir məqam var. Ümummilli lider Heydər Əliyevin 100 illik yubiley tədbirləri çərçivəsində Heydər Əliyev Fondunun Vietnamın Haziyang əyalətində inşa etdirdiyi məktəbin müəllim-şagird kollektivi ilə görüş keçirildi. Əyalətin Bakme rayonunun Ziyafçun qəsəbə məktəbində keçirilən tədbirdə çıxış edən ölkəmizin Vietnamdakı səfiri Şövqü Mehtizadə, görkəmli dövlət xadimi Heydər Əliyevin həyat və fəaliyyətindən danışaraq, ölkələrimiz arasında dostluq əlaqələrinin möhkəmlənməsində onun əvəzsiz rolunu vurguladı. Bildirdi ki, Ulu Öndərin adını daşıyan, onun ideyalarını yaşadan Heydər Əliyev Fondu ölkəmizdə və Azərbaycana yaxın olan bir sıra dost ölkələrdə çoxlu sayda sosial yönümlü layihələr həyata keçirir. Ziyafçun qəsəbəsində İbtidai Məktəbin inşası Heydər Əliyev Fondunun xeyirxalqlıq missiyasının daha bir göstəricisi olmaqla yanaşı, Azərbaycanın Vietnam ilə münasibətlərə verdiyi əhəmiyyətin təzahürüdür. Sonra məktəbin şagirdlərinə hədiyyələr təqdim edildi. Məktəbin direktoru Haziyang vilayətinin Uzqar dağlıq ərazisindəki qəsəbədə İbtidai Məktəbin inşa edilməsinə və hədiyyələrə görə Azərbaycana dərin təşəkkürünü ifadə etdi. Məktəblərin ifasında milli, o cümlədən qəsəbənin etnik haqlarının mahnı və rəqsləri təqdim olundu. Qeyd edək ki, Heydər Əliyev Fondu Vietnam tərəfinin sözügedən məktəbin inşası ilə bağlı istəyini nəzərə alıb, öz nəcib fəaliyyətinə uyğun olaraq Ziyafçun qəsəbəsində İbtidai Məktəbin əsaslı tikintisini maliyyələşdirib. Məktəb 2018-ci il istifadəyə verilib. Dağlıq relyefdə yerləşən Ziyafçun qəsəbəsində inşa edilən məktəb binası qəsəbədə yaşayan uşaqların təhsil almaq imkanlarını xeyli yaxşılaşdırıb. Belə ki, əvvəllər uşaqlar təhsil almaq üçün bir neçə kilometr məsafə qət etməli olurdular. Bu da öz növbəsində onların keyfiyyətli təhsil almasına mane olurdu.